biz də düz axtarıq və B variantı düzdür. Today health officials officials rə, rəsmi şəxslər, yəni rəsmilərdir, yəni cəm ismidir, xəbəri cəmdir. Great concern Simon ism də artikl lazım deyil. Our health Simon ism də cəmləmə lazım deyil. In the future hər şey öz yerində. O bislərdə səhv nədir? A variantında official sayılan tək ism də artiklı yoxdur. Yəni C də C variantında artiklı yoxdur, E də də yoxdur artiklı. Ə d variantında isə health cəmliyib deyəsə səhvdir. 2 də düzgün nədir istəyir. Və A variantı düzdür, all except 3. Yəni 3-dən başqa hamsa düzdür, 3 də deməli səhv nədir? Opiniondir, çünki factdan, məsələn, fact sifətləri nədir? Red colordur. Sonra ancient burada age veribdi. Göy opinion olardan sonra gələr amma ikisininə Opinion olardan əvvəl gəlməlidir. Ona görə 3 səhvdir. Yəni qalanlar düzdür. Məsələn, biri deyir ki, bu ə, stative adjectivesdir də və ya adlinklərdir. Bunlar isimlə birlikdə işləmir. Yəni isimlən öncə gəlib onun təyini ola bilməz. Onlar ancaq ismi xəbər rolunda çıxış edir. Yəni link verblərinə birləşir. Sonra ikidə deyir bu sözlər derivitive adjectivesdir. Bu da düzdür, çünki ismə əlavə qoşulub adjective yaranıb. Dörddə idi insanın hal vəziyyətini bildirir, ang isə effekti bildirir. 3də sürəti deyəndə ə, biz standart olaraq e variantı formasında deyirik 20 kilometers per hour. Yəni saatda neçə, dəqiqədə neçə və digər gündə neçə dəfə, həftədə neçə dəfə. Ə, bunların hamısı per-nə verilir. Birdə biz burada saya görə kilometers, metr və digər şeyləri cəm formaya salmalıyıq. Burda səhv olanlar nədir? Məsələn, A variantında kilometrə ər vurmayıb, hour-ə gedib cəmləyib də, o lazım deyil. B variantında və D variantında mürəkkəb sifət formasına salmaq istəyib. Burda biz hansısa ismin mürəkkəb sifətlə təyin eləmirik ki, nəyin eləyik ki? C variantı ümmetlə soruşsaydı, o da bizə lazım deyil. 4-də səfi axtarırıq və səhv burda C variantıdır burda each and everyone of the people olmalıdı çünki one of z birləşməsidir, each of z birləşməsidir. Yəni bunlar ofdan sonra ismə qoşulmaq üçün determiner tələb eləyir. Yerdə qalanlar düzdür. Məsələn, A variantında and each told me a different story. Burda spoke to them, yəni onlarla danışdım. Each burada şəxsləri bildirir də. Each person məsəl onların hər biri. Təbii ki, danışdığım insan danışdığım şey ancaq insan ola bilərdi. Ona görə də elə bil e, ki person sözünü orada heç çaq eləmişik. C variantında yox onun dedik. B variantında let-dən sonra e, nə olur olsun e, right feili də orada şəkilçi qəbul eləyə bilməz çünki complex object və let özündən sonra gələn feilə bir infinite formasına təəbbir elə. Ona görə də biz belə cümlələrdə felə baxa bilmərik. Biz baxmalıyıq axırdakı isimlə, əvəzlinin formalarına. Each of the reporters, yəni burada reporters cəm olsa da iç təkliyir və ona görə də his own article tək formasında veririk. Sonra D variantında iç aid olduğu cəm mübtədanın sonra gəlirsə, öz təkliyi çəkmə funksiyasını itirir. Ona görə də xəbər cəm mübtədəyə uyğun olaraq cümə formada olmalıdır. D variantında each others opinions burada da düzgün yerliyə düşüb də özündən sonra da isim var. 5-də əzlikləri birləşdirməlik və B variantı düzdür. 1-ci də görürük ki, mürəkkəb cümləni bir-birinə bağlayıbdı. Ona görə də Konjunktive pronoundu ikincidə aid olduğu isimlə və ya əvəzlikdən sonra gəlsə və tək burada cümləsi qoşursa bu relatifdir və üçüncüdə sual cümləsinin yaranmasında iştirak elərsə bu da olur interrogativ. Altıda biz ə, nə verə bilərik? Bax, ə, deməli ofdan sonra zət ola bilməz, yenə sözündən sonra zət olmur. İnsandan ruhdolsa danışaraq üç ola bilməz. İsmin İsim, isminə nisbət əvəzlik kimi ov ola bilməz. <coughs> Sözəndən sonra belə fikirləşə bilərik ki, obyekt qoyaq, amma burada obyekt qoymaq olmaz. Çünki boşluqdan sonra ism gəlir photographs və bu photographlar Rudolfun fotoqraflarıdır. Yəni ki, ona aiddir. Ona görə biz bu ismə görə yiyəlik verməli. Many of whose photographs. Yəni ox burada birbaşa huza aidd deyil. Huz burada photographsa aiddir. 7-də düzgün cavab D variantı olur. 1-ciyə baxırıq. Ə, biz burada link verb axtarırıq da. Go on reported özünə sonra yəni participle 2 əlamət tələb eliyibdi. İsimi xəbər rolunda çıxış eliyibdi. Ona görə də link verbdir. 2-ci də go elə getmək mənasında real hərəkətdir, link deyil. 3-cüdə looked deserted in the participle 2 əlamətli, deməli link verbdir. 4-cüdə uh looked up, yani elə baxmaqdır da, bax, axtar baxmaqdır kitabdən. Yəni real hərəkətdir, link deyil. 5-ci də 4-cü çağır. ə mənası tur turşlaşdı. Yox, burada turşlaşdı mənasında deyil. Burada relationship də. Hə, münasibətdən söhbət gedirsə, yəni pisləşdi münasibət. Münasibət aralarında pisləşdi və təbii ki yenə də səhv etməyin işlərini bitirəm. Linkdə və 6-cıda tunnelə çevrilmək, dönməkdir. Çünki təkərdan ziddən söhbət gedir. Real hərəkətdir. Ona görə də əsl feildir. Bunun kimi deyil. 8-də impersonal passive ilə başlayanda da e variantı olur düzgün cavab. Biz burada a ilə b-ni çıxırıq. Onlar impersonal deyil. Impersonal passive axtaranda ancaq it-i axtarırıq. Sonradakı they say, say inə hazır məndə. Ona görə də voz verə bilmərik. Ç-ni çıxırıq. Sonra nə edirik? Du ilə nə arasına qoyar? It said that. Yəni zəti veririk. Woman yerdə qalan nə varsa hamısı olduğu kimi qalmalıdır. Məsələn, du variantında tərsinə verib cümlə tamamilə dəyişibdi. Olmaz. Və e variantı olur. 9-da sense görürük, sense özündən sonra keçmiş sadə o biri tərəf indiki bitmiş qəbul eləyir. Buna görə bu ünə yeni variantını hələ ki atırıq, həm də C variantında atıram, çünki happened in pastive. O nəyin edirik ki? A ilə D arasını qarışıq. O biri tərəfdə so too much money always leaves me flat broke. Yəni tamamilə məni bankrot vəziyyətinə salır. Nə salır? Pulu sərf etmək. Xəbərimiz var, bizim müptədə üftada lazımdır. Üftadan düzdür, infinitive-dən də verə bilərsən, gerund-dan da verə bilərsən. Amma ay ilə d-də elə bax, o fərqi var. Onda nəyidir? Belə bir şey var ki, infinitive sonrakı hərəkəti bildirir, gerund isə əvvəlki hərəkəti bildirir. Bəs əvvəlcə xərcləməlisən, sonra bankrot olursan, pulsuz qalırsan. Ona görə də xərcləmək pulsuz qalmaqdan öncə olur deyə biz gerund verməliyik. Yəni de. 10-cu dərs suyun qaynaması məsələsini ə, görürük. Burada da ki, başcümlə keçmişdədir. Fikirləşə bilərik ki, başcümlə keçmişdədirsə biz də keçmiş qoya amma dünya reallıqlarından danışırıqsa, yəni həmişə belə baş verən bir şeydirsə, yəni fiziki qaçılar falan ə, bizim istəyimizdən asılı olmadan heç vaxt dəyişmirsə, onda biz zamanı dəyişmirik. Yəni water boils at 100 degrees, yəni ki, ə, həmişə belədir də bizim istəyimizdən əsl o olaraq dəyişmir. Ona görə də boylu keçmişə salmağa gətirə ehtiyacı yoxdur və sən olmalıdır. Yəni B variantı. 11-də burada modal və düzgün olur. A variantı deyir ki, sən keçən həftə aldığın paltar indi bu həftə endirimdədir. Yəni gərək almazdın da gərək gözləyərdin, almırsan amma gərək gözləyərdin. Yəni ki, artıq iş işdən keçib shooter waited. Sən almağın ə, və gözləməyin artıq keçmişdə qaldı, nə isə dəyişmək qeyri-mümkündür. Ona görə də gərəyi, yəni şudu, perfektə veririk. Bu da deyil ki, doğrudur, amma hər dən biləydim ki, how did i know? Hər dən biləydim ki, o bəsələr niyə olmaz? Məsələn, B variantı. Sura B variantı perfektə deyil, C variantı inchord olduğu üçün uyğun deyil. D variantında participle to verməyib də have-dan sonra o uyğun deyil. E variantı da bizə gərəkli mənasız vermir. 12-də birləşdirməlik və A variantı olur birinciyə need ironing verərək main verb passive voice, yəni need özündən sonra can not falan tələb elirsə, o jo bilirik ki, əsas feldir də, modal özünə sural can not elə bilə bilməz. Orda ki, need can ilə birləşəndə passive məna verir. 2-yə baxırıq. Need have been aren't uşub bitmişə düşdüsə, bu modaldır da, çünki modallar perfectə düşür. O da olur d variantı modal passive voice çünki been aren't veribdi. 3-cüdə needn't bu da modaldır, inkarı öz üzərinə götürübdür. Yəni A variantı modal verb, active voice-dur və 4-cüdə don't to, don't to var bu ə, adi feldir. O olur. C variantı main verb active voice. 13-də deməli düzgün forma nə ola bilər? Zətfisə tell feili ancaq passive düşən dəzət ola bilər. Məsələn, A-dakı tell zətf olmaz, C-dəki has told zətf olmaz. Ancaq passiv açanda told ola bilər, bir də ortasında, yəni toldun zətnin ortasında obyekt olsaydı elə ola bilərdi. Was told said. E, deməli bax bu was toldların arasında baxırıq. E, babaya deyildi ki, onun nəvəsinə məktəbdə yaxşı baxırlar. Yəni e, təbii ki, nəvə öz-özünə baxmır, onun kimsə baxır, yəni onun kimsə qayğısına qalır. Yəni qayğısına qalmaq burada passive də olmalıdır. Məsələn B variantının ikinci tərəfi passiv deyil sura e variantıdakı infinitiv veribdi amma grandson mövzudadırsa mövzudanın xəbəri zaman formasında olmalıdır infinitiv xəbər rolunu ola bilməz amma deyə baxın had been taken good care of had been deyib ki keçmiş bitmişdir passive-dədir keçmiş bitmiş və passive-dədir yəni ki zaman forması da da cümlənin grandsonun xəbəri ola bilər amma e, verb-lər xəbər rolunda ola bilmir. 14-də e, biz burada mood görürük və if-in inversiyasıdır da bu əg əgər cümləsi imiş, if var imiş və if-i atmışıq, köməkçini onun yerinə keçirmişik. E, tomorrow-da görürük ki, sabahdır, amma e, bu sabah gəlir real mənada da, çünki deyir ki, I would probably go and see it. Ejər sabah olsa idi gedib baxardım. Deməli sabah deyil. Sabah olması qeyri-realdır. Ona görə də tumuru olsa da biz keçmiş qoyuruq. Yəni bir addım yerə atırıq. Uh, yəni ki bir addım yerə atanda um, nə olur burada? Bu bir tərəfdə vuddusu, bu bir tərəfdə keçmiş sadə olmalıdı. D variantıdır. Red contest take place, yəni Uh, if the contest were to take place were to take yəni to be to -du. to be to feildiki e, keçmiş formadadır to be to olmaq üzrə yəni sabah ola olar hmm, olacaqdsa gedərdim amma sabah olmayacaq burda nəyə çıxa bilər baxın A variantında şuddur bu cür e, inversiyalar da çox işlənir amma ki bu A variantı perfect formada da tomorrow I did may olmaz. Perfect forma uje keçmişə aid olanda işlənir. Bu hələ cümlə keçmişdir. Bu gələcək üçün dediyi cümlədir. Sonra vozları götürmürük modlarda çünki ə, modda voz əvəzinə həmişə ver işlənirdi bütün şəxslərlə. Sonra ə, C variantında perfectə salıbdı. O da lazım deyil. E variantı da take place heç vaxt passive-a düşmür. Take place. Tesseract is verildi. Qətiyan passive düşə bilməz, amma E variantında be taken bu passive formasıdır. Tamamilə yanlışdır. 15-də deməli bütün binalar tikilir. Təbi ki bina öz-özünə tikmir, kimsə ona tikir. Ona görə də bizə passive lazımdır. Building A variantı passivedir. B-dəki past participle passive məna verir. C passive deyil do that passive to you. Y variantı to be built passive məna verir. Deməli bu ilə y arasında qalırıq. Yaxşı. İndi tərcümə eləyək. All buildings in yəni bütün binalar ə, keç keçən 10 illik yerdə bütün binalar elə tikilib ki, elə dizayn olunub ki, ə, güclü zəlzələlərə tab gətirə bilsin. Yəni bu dizayn olunmaqda, bu cür tikilməkdə məqsəd nədir? Ə, öz queklərə top gətirməsidir məqsəd. Yəni ki, burada məqsəd var. Nə üçün belə tikilir? Öz queklə top gətirməsi üçün. Məqsəd olanda da nə qoyuruq? Məsləri qoyuruq. Ona görə düzgün cavab B variantı olur to with stand. Top gətirməsi üçün. 16-da biz cümlədə görürük ki, Jerry had enough, yəni kifayət qədər pul yığıdı. Başa düşürük ki, söhbət keçmişdən gedir. Sonra birinci tərəfə baxırıq ki, for war for several years, o da bitmişi bildirir. Hələ vergülə də baxırıq. Vergülə ayrılan hissədə participle işlənir. Belə başa düşürük ki, söhbət keçmişdən gedir. For var. Bunların hər ikisi göstərir ki, bu perfect olmalıdı. Vergül də göstərir ki, participle olmalıdı. Deməli, participle-un perfektini qoymalıyıq. O da A variantıdır. Haven't saved for several years, yəni illərlə pul topladıqdan sonra, Cernarda kifayət qədər pul oldu ki, özü öz təhsilini ödəyə bilsin. Yəni ikinci tərəfdə də sifət şərhdə öyrəndiyimiz bir məsələ var: too to və enough to. Enough zənnəsurətli infinitive qəbul edə bilər. Yəni kifayət qədər pul yığdı ki, və kifayət qədər pulun nə üçün yığıldı? Öz təhsilini ödəmək üçün. Yenə də burada məqsəd məsələsi var. Məqsədə görə də məsəl qoyuruq. 17-də causative-dir. Get the tailor to fix olur. Yəni getdiyi sonra canlı obyektə insandır. Yəni hansı insana bir iş gördürmək. Bu insandan sonra to infinitive gəlir. Əgər ə, have fel olsaydı, bu burada I have to get burada have sizi aldatmasın. Bu have to modalı da burada causative felik getdi. Düşünməyin ki havedir. Yox əgər e get əvəzinə have fel olsaydı onda şəxsdən sonra bare infinitive gələrdi. Burada getdi də şəxsdən sonra to infinitive gəlir. 18-də düzgün inversiya axtarıq və düzgün cavab A variantıdır. Had you no sooner locked the door than you left home. Sooner no sooner əgərsə də sooner. Onu da yazıda saxlayın ki zəndən olur. Ha, hə, burada da sual cümləsidir. Həd keçib qabağa. E, i̇ndi bu cümlələrdə səhv nədir? B variantında only after the guests have left did I go to bed belə olmalı idi, yəni ikinci tərəfə düşməlidir inversiya. C variantında not only but also. Burada birinci tərəf də inversiya olmalı idi, ikinci tərəfə I vurmamalı idi. Sonra o birlərlə nədir? D variantında hardly we'nin inversiyası hardlynin yanında olur, o bir tərəfə əl vurmur. E variantında isə ə, əsas fel əvəzlikdən qabağa inversiy keçmir, söz şeyi olmur. Ə, i̇sim olsaydı, əsas felə keçə bilərdi ondan qabağa bu cür formada əvəzlik olduğu üçün keçə bilmir. Amma köməçi feillərə baxandır. Köməçi feillər isimlə də övəl keçə bilər, inversiyada, əvəzlikdən də övəl keçə bilər. Amma əsas feillər ancaq isimlə qabaq keçir, əvəzlikdən qabaq keçmir. Burada mudu tapmalıyıq. As, yəni fel z və äh e, be taken, yəni ki, be infinitive-si bu subjunktiv modun quruluşudur, yəni B variantı. 20-də bax burda iki şey bizə kömək eləyir. Birinci tərəf və onsuz da incarda da 무슨 does have problems with his lungs biz bunu qısa cavab kimi də yəni eyni şəkildə qısa cavab kimi inkarı inkar qaytarırıq və həmin o qısa cavab eyni zamanda inversiyada da təkrarlamışıq ki bu cür inkar cümlələr qısa cavab verəndə neither-la və ya nor-la verəndə onda fel ortada olur yəni kim mübtəda ilə onların arasında olur yəni inversiya olur nor does he suffer Baş bu formada, görəcəksiniz cavab olur D variantı. Yəni eyni şeydir, sadəcə bu eyni şeyi həm qısa cavabda öyrəmişik, həm də inversiyada. 21-də e, deyir ki, Şimali Amerika dünyada 3-cü ən böyük qıtası. O da olur D variantı, the third largest. O birlərlərdə y variantı biraz oxşaya bilər, amma tərsinə yazılıbdır sıra sayı gəlməlidir, sonra sifət gəlməlidir. 2-ci tərəfdəki by far indiyədək deməkdir. Hələ ki o da ki, yenə də üstünlüyü göstəririsiz, the highest qoyuruq. Yəni hər ikisi üstünlüyü D variantı. 22-də düzgün cavab C variantıdır. Burada hansı üzüyü olduğunu müəəlləşdirir boyfriendimin verdiyi üzük. Məylləşdirdiy üçün biz onu mütləq ze ilə verməliyik. İkinci tərəfdə isə kip an ay burada təbii cəy ilə başladığı üçün ən artiklı verməli. Bu da frazeoloji birləşmədir. Kip an ay. 23-də the reason görən kimi vay qoya bilmərik. Çünki the reason why-dan sonra özü mübtəda xəbər gəlməlidir. Amma burada e, geruntu verililibdi. Yəni mübtəda xəbər deyil. Yəni biz burada həssə hard sense övəndən danışmır, o sadəcə gerundu vermişəm, yupiterdə xəbər yoxdur. Belə olan halda there isn't for being absent olur. Yəni gerol könədə there isn't for işte gerund coin absent from işlənir. Absent from school. Yəni d variantı olur. 24-də səhifə axtarıq və burada a variantı səhvdir. 1 and a half a days olmalıdır çünki bir tam və bir tamdan sonra əlavə hissə olanda həmin o isim cəmләнməlidir. Yəni burada bir gündən danışmır, bir gün yarımdan danışmır. Oldurca bir gündən artıq olur. Yəni bir tam və bir tamdan əlavə neçəsə hissə olanda o isim cəmlanmalıdır. Amma xəbər tək olur çünki biz burada o deyir, zaman çəki ölçü və digər vahidlər öbtüdə rolda verəndə xəbər tək olur o heç. Burada problem den problemidir. B variantına baxırıq. The number ofun xəbəri tək olur is increasing, amma people who own bu da düzdür. Bu şeydə kitabda səhvlik var idi. Owns verilmişdi. Onda 2 dənə səhv çıxırdı həm A həm də B. Ocaqca bu nözdə düzəliş elədim ki, variant ikisinin səf olmasın da bari biri səf olsun. Ona görə də 10-dakı s-ni sildim ki, b variantı düzgün cümlə olsun. Sonra, yəni ki, who nisbidir də, nisbi də ki, sağınıla solunu uzlaşdırır people own. Sahib olan insanlar ə C variantına baxırıq. United Nations cümləsində bir təşkilat adı, nə bilim bir ölkə adı, bir şey bildirdiyi üçün xəbər tək olur. Sonra D-yə baxırıq. Glass is cəm olsa da biz a pair-dan danışırıq. O da ki is olur. E variantında many students, many ableləşməsinin xəbəri tək olur. 25-də what would you do if you were me? Sən mən yerimdə olsaydın nə edərdin? Bu bizim cümləmiz mudu conditional muddu. Və bizin mudu görəndə dəyişik dəyişiklik ehtimalı oldu kimi saxlamalıyıq. Ona görə ə, cavab olur E variantı. As bu da bu do if i were her burada bitmiş zaman salma qətən ehtiyac yoxdur çünki biri var sadə forma mud, bizdə var bitmiş forma. Onlar tamamilə ayrı-ayrı -ayr şeylər bildirir. 26-cı sual əvvəlki siniflərdən təkrərdi və burada cavab C variantıdır. Orda izah etmişdim, uzunuzdadır, yəqin yadınızdadır. Burada deyir ki, kriminalı saxlamaq istəyirmişdər sorğu-sual aparmaq üçün, amma onun harda tək oldu da ürəyi tutdu. Özü də ürəyi tutmağı had keçmişdədi. Deməli, ürəyi tutdu və onu xospitala göndərdilər ürəy tutma keçmişdədsə onu saxlamaqdır, hospitala göndərməkdir, hamsı keçmişdə baş verir. A variantı indikidir. B-də indiki var. D-də indiki var. Biz C ilə Y-yə baxırıq. Y variantında was beenq deyilən was been sent. Yox, burada was been sent damage formada passive verilib, amma Y variantının birinci tərəfində səhvlik var. Çünki Çünki kriminal özünü tutmur çü tutub saxlamır. Onu kimsə tutub saxlayır. Onda görə də E variantının birinci tərəfi passive olmalı idi. O da deyil, passive deyil. C variantı düzgündür. Was to have been held. To be to do, was to to be to modalıdı. Və been held passive de. Okay. 1-ci tərəfdə də wasent yenə də passive-də çünki öz-özünü xospitala göndərmir, yenə də kimsə göndərir. Hər iki tərəfi keçmiş, hər iki tərəf passive olmalı idi. 27-də durable sözünün antonimi lazımdır. Durable-da davamlı, dayanıqlı deməkdir. Burda da baxırıq ki, bax bütün variantlar elə güclü, möhkəm, davamlı, dayanıqlı mənalarını verir. Bucə fragile yenə yəni B variantı e, incə deməkdir. Yəni dayanıqlı olmayan incə, həssas. 28-ə keçdik. Burada cavab D variantı olmalıdı. Bu sualda artıq dəfələrlə qarşımıza çıxır. E, birə C veririk. Keep you have about water. I'm sure there's a problematic bir situasi olmalıdı. C varianta baxın. Some other problems. Yəni bu problem, judicial ol problemin içində baş çıxara bilirsən. İkinci də make ends meet. Bir ay maaşından o birsə ay maaşına qədər güclə çatdırmaq deməkdir. O da A variantıdır. Və üçüncü drowning debt, yəni ki borc içində itibatmaq. O da B variantı. O qədər pulun ə, o qədər borc pulun varcı. O ə, o qədər borc varcı, impossible, yəni gəl mümkün də artıq ondan ə, onu həll etmək. 29-du səhv B variantıdır, çünki variantların hamısında elə öyrəşmək adət etməkdir. Və öyrəşmək adət etmək həmişə gerotla işləyir. Məsələn, A variantında we used to living, want to be accustomed to living, be accustomed to such a manner, yana yəni, gerot olmaya da bilər, isimləz ola bilər, əvəzliyi ola bilər. Sonra bu variantda gotious-ların hamısı uyğundur. Bir də nə b variantında didn't get us to, çünki nə lazımdır, gerund lazım idi, burada be infinitiv verib digə, səhvdir. 30-da didn't new keçmişdədir bu baş cümlə və keçmişə uyğun d variantı düzgündür. Who have been invited to the show? Who bizim mübtədaımızdır. Və onun xəbərdə passivdə də kim dəvət olunub və keçmişdədir. Obsirlərdə problem nədir? A variantında bax who da var, the news da var, by də var. Bu necə ola bilər ki who ə, the news must have been posted by? Yəni ki, o qədər səhv var ki, bu variantda nə passiv kimi passivdə, nə newsun yerə düzdür. Bu getdi. B variantına baxırıq. Başcımə keçmişdir. Burada will var, uzlaşmır, getdi. C variantında what a thunderstorm caused. Yəni bu sanda stormda şimşək nəyə səbəb oldu? Cause feli keçmişdə olsaydı, bəlkə də düz ola bilərdi. Amma keçmişdə deildid, uyğunlaşmır. Və E variantında da problem odur ki, visit feili when-n işləmir. 31-də birləşdiririk, o da yenə A variantıdır. Eternal diameter without an end. 2-ci sual şubulda hamı ilə yola gedən influence in the time A variantı, 3-cüdə D. Bossi, hər kəsə əmr eləməyi sevinən, sevən ə, dominant şəxs domineri. 4-cüdə fake, yalançı, artificial. 5-cidə remedy, müalicə, treatment. 32-də situasiyanı atalar sözü ilə açıqlamalıyıq ə nəse dostum öz işindən çox narazıdır. Maşı azdır. Resign də ki, yəni ərizə verib işdən çıxmaqdır, çıxmaq istəyir və düşünürsən ki, o haqlıdır. Ona görə də sən də onun fikrini dəstəkləyirsən. Ona görə E variantı deyirsən ki, I see, I to I with you. C I to I, yəni I agree with you. Səndən razıyam deməkdir. 33-də Hər günə uyğun gələn catch felidir. Catch fire, yəni alovlanma, catch someone's eye, kimsənin nəzərinə çarpmaq, catch the flu, soyuqlamaq, xəstələnmək, qrip olmaq. 34-də kompleks subject axtarırıq. Bax, diqqətli olun. Kompleks object bilirik nədir? Fel + object + fel və həmin quruluşun passive formasına biz deyirik kompleks subject, çünki ortadakı obyekt götürülüb, gəlir əvvələ, olur subject. Onun görə də adı olur complex subject və burada düzgün cavab A variantıdır. The children were seen to play outside versus adjective complex objectin passive versiyasıdır. B variantında və C variantında we were the children var, yəni burada subyektləşmə yoxdur, yəni passivləşmə yoxdur. D variantında o cür quruluş yoxdur əy e, variantı sizi aldata bilər də children were seen amma orada while bağlayıcısı var. Da düzdürsə bağlayıcı deyil. Özündən sonra gerund gəlibsə, gerund yə participle 1 gəlibsə, o już preposition olur while pass. Baxın while sözü orada pozur. Çünki əlavə sözlər gəlməməlidir. Complex objectdə və ya complex subjectdə əlavə sözlər arada gəlirsə, o artıq pozur. Məsələn 35-də definitionlardır və B variantı da düzgündür burada. Birinciyə baxırıq, summit olur the highest point, yəni təpəsi də nəyisə təpəsi, ən üst hissəsi. So venue olur the place where something happens, ya görüş yeri, ya nəyisə baş verdiyi yer. Üçüncü subsidiary o da olur less important, yəni çox da əhəmiyyətli deyil subda, sub, sub yarımçıq deməkdir. But related to something, nəyə salıqdır olan. Və planetdəki e variantı tiful rapidly in yəni it aşağı əmə azalmaq. 36-da nəyi axtarırıq? Wrongly. Səhv olan fikrə axtarırıq. O da ki, yəni B variantı səhvdir. Deyir ki, pulcher burada compoundlandır. Yox kompaunddir. Yerdə qalan variantları oxuyaq. A variantı deyir ki, morfoloji xarakteristikasına görə poltri ismdir. Okay, ismdir. C deyir ki, polt sözlən əmələ gəlir. Düzdür. D deyir ki, sam isim kimi işlənibdir. E, düzdür, çünki burada artıq e, ətinə nəzər də tutur ki, bu əti daha çox sevir, e, nəinki o biri ət ə onun gördü ətdən danışır da çanlı evindən danışmır və ətdən danışdığı üçün unaccountable hesab olunur. Sonrakı e variantı poultry sözünün mənasını açıqlayıb ki, toyuqdan, cücədən alınan ət deməkdir burada. 37-də John və Mike el-elə görüşdülər, shake hands with bill olmalıdı. Yəni hand sözü mütləq cümləlməlidir. O da ki, ya b-dir ya da c-dir zamana fikir vermək lazımdır. Met at the airport, yəni görüşəndə, bir-birini görəndə keçmişdədir. Deməli, az sıxmaqda keçmişdə olmalıdır. Və cavab C-dir. shook hands with. 38 hazır ifadədir. Biz bunu çinottda öyrəmişik, hazır ifadə kimi there is no need. Çinottda deyəndə ki, yəni verb-ləri də öyrəmişik bunu. There is no need. Sonra başka bir şey de var. Birleşme. It is no use. O da başka bir birləşmədir. It's no use. Burada need'dir. There is no need. Bunlar ayrı ayrıdır. Qarışdırmayın. 39'da biz burada article görürük. Educated workforce. Bu art, e article workforce workforce workfor Artıqladı ortadakı əlamətlər. Yani skilled participle todu da. Participle turunda L y birləşir. Highly skilled. L y birləşməlidir. İkinci cümlədə isə a level, yani e artiklıdı. Level isimdir. Adi bir isimdir. Və ona görə də biz ora sifət qoymalıyıq. A high level. O da hansı variant oldu? D variantı. Highly skilled high level. 40-da deməli subyektləri birləşdirməli mənasında bu da A variantında birinciyə baxaraq sens var, ikincidə də sens var. Təbii ki, sens bər mənasında zamanı bildirir, üçün mənasında səbəbi bildirir. Birinci cümlədə görürük ki heç bir dərsi buraxmadığım üçün imtahanı yaxşı keçdim və təbii ki bu cause-dur. 2-ci cümlədə since-dən sonra keçmiş sadə o biri tərəfindəki bitmişdi, falan vaxtdan bəri deməkdir və bu da zamandır, yəni time. 3-cüyə baxırıq, yenidir, so easy as that, so zət idi. Ayıra-ayıra işlənirsə, so + sifət və ya zərf so + zət bu result adlanır. Elə asan idi ki, nəticədə nəsə. Result və so that əgər bitişikdsə, o da iki məna ola bilər. So that bitişik olanda result mənasını da verə bilər, purpose mənasını da verə bilər. O baxırı tərcümədən. Dörddə də ki, ondan ötrü ki, kimi tərcümə olunur? İndi deyirəm mən çox çalışıram ondan ötrü ki, CEO vəzifəsinə çatım, vəzifəsinə çatım. Ondan ötrü ki, burda məqsədə deyə purpose veririk. E, yəni bir sözlə A variantı olur.